20 nömrəli orta məktəblə 150-200 metr maksimum məsafədə yerləşir. 6 sot kupçalı torpaq sahəsi var. Sənəd üzrə 6 sotdur, ancaq 6 sotdan da yekədir ərazi. 7 daş hündür kürsüdə tikilmiş 4 otaqdan ibarətdir ev. Tam normal, səliqəli vəziyyətdədir. Otaqlar bir-birindən genişdir. İstər yataq, istər uşaq otağı fərqi yoxdur. Hər bir otaq genişdir. Əziz izləyicilər, bir daha təkrar edirəm, Mingəçevir şəhər Günəşli qəsəbəsində 20 nömrəli orta məktəblə 150 metr məsafəsi olan 6 sot torpaq sahəsində, Kupçalı təbii ki, torpaq sahəsində 7 daş hündür kürsülü 4